Allah. Yani Mehmet'in bir ilden sonra gelen olup kuşum. Kesimler yakin. Bağı alıp arkayın olup ondan. Tülenip gelen olup kuşlar. Yayda insanlar çoxdur, dincəlir. Bizim işimiz budur. İstidə, soyuqda. Ona görə bilirəm ha, keçən il uçurdum. Keçən il uçurdum, atmışım bura. İndi onlardan bala da aldım. Bəziləri də bu il atılıb. Məsələn. Sentyabr hazırlıqdır bunlar. Elin Məmbal, biz sizdən maşallah həm quşxanalar fərqli yerdədir, həm formaları. Sağlam bala almaq üçün quşxana taxtadan, dəmirdən, daşdan və yaxud necə olsa daha yaxşı. Nə olur olsun, quru olmalıdır quşxana. Havalı. Amma indi istəyirsən quru elə. İstəyirsən daşdan tik, istəyirsən mərmərdən tik, istəyirsən nədən tik, o xəstəliklər ki gəlib ha. Xarici quşlar. O xəstəliklərin qarşısında heç nə ala bilməzsən. Ancaq dəvə dərmanı. Vaksinasiya. Onu yumurtalarla gətirdilər bizə. Toğ yumurtalarını getirdiler. Onu göre broiler cinslerini getirenler. Türkiye'den getirdiler, Rusya'dan getirdiler. Onu getirenler göre bizim o muvafik devlet kurma gerek edip orada yumurtaları yoklayıp sonra buraya gelmeli. Ya da laboratuvardan çekti. Keçmeliydiler. Onlarla geldi. Evvel ne vardı biz? Çömbelenli kuşun çömbelenine sıkıp tuzu vurardı. Galiba. O bile de en böyle nadir hallarda tetraciklin kaçıp alırdı bunu. Üç köpüydü, beş köpüydü aptekte. Atırdı yarım tablette alnı, kuş gelirdi. Sonra düzeldi. Ya da ki kuyruğunu da artar, balanın yok. Böyle kuşun kuyruğunu da artırdı. Çömelerini sıkardı. Biraz üstüne tuz atardı. Tardı gitti, onunla gelirdi. Kuş ölmeyi neydi, biz bilmirdi. İlan vurardı. Bir ha, o vakit hayatlarda çok iyiydi. Görürsen girirdi yumurtasına falan vururdu kuş. Əqrəb vurardı. İndi nə əqrəb var, nə ilan var, amma bu xəstəliklər var. Ondan da betərdir. Xəstəlik, göz xəstəliyi məsələn, daha dərman verməkdən yorulmuşum. Heç bir dərman da sağaltmır. Baxırsan dərmanın üstünə yazır, Made in Holland Technology. Ha necə? Made in, söyləmə ingiliscə bilirəm. Hollandiya texnologiyasında, texnologiyası ilə deyil. Hollandiya texnologiyasında hazırlanır. İngiliscə düzgün yazılmıyor. Bu tarafa baksın görsen filan yerde düzeldirir. Hiçbir tesiri yok. Getirmirler. O dermanlar ki siz bir o sergilere bakın Almanya'da geçirirler. O yemlerin karşılığını demirəm. Mineralları demirəm. Mineral geldi cehenneme. Gelip, gelip deniz kralında yıka bilir mercan kulunu. Mercan kulu en yakışı mineraldır. Hazır verirsen onda organikadır. Her şey var onun içinde. Duzu da var. Deniz kralında yıkmışsa. Her şeyi var, əla da onun için. Ama o karışık denler, adam bakır. Ben doğrudan da kıskanırsan, doğrudan da bağlılığı gelir. Bizde niye yok? Dermanlar, Ruhansan, belesi de var, elesi de var. O da var. Biz tohuk vaksinası, birine göre tohuk vaksinası vururuz kuşlara. Vururuz da, birine göre vururuz. Çünkü mevcut göğerçinler için yaradılmış vaksinaları getirmirler. Onun da müeyyen sebebi var. Çünkü birincisi, çox adam var bir günə qədər deyir, mən dərman zat tanımıram. O gün birini qolarsan, nə dərman? Yox, o gün mümkündür, bala əmələ gəlmir. Variant yox. 20 baladan 2 dənə, 3 dənə bala qalır. Ya çıxır, gezir adamı, yığır boğaza, nə qədər görəcəksin sən bunu? Bir dənə yer yaratmışam, atıram ora. Ben de qabağlarında, su da qabağlarında. Qalar, görürsən, ayrılırlar. Ama gelmir, bala evvel kanadan düştü. Çıxır dedi, ümumiyyətlə, bütün kuşlara baksanız, hamısına, mənim kuşlarım da orada, uçanların içində. Mən baxıram, elə təcrübələrimə ki, bu necə uçur? Çünki qanadları tax deyil kuşlar. Əvvəl vıyıldayırdı ya kuşların qanadları. Çıxırdı kuş, bala çıxandı, vıy, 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 indi yoxdur elə şey. Baxırsan, onu qəribə götürürsən, qanadın bir ucu belə, bir ucu belə. Qorxuruq su da qoymağa. Su koydun ha demeli kaldı. Oynak içinde kuş 2-3 tane kanatını attı. Sonra gel onu ver küleğe. Hmm. Ben ne bileyim ne. O kadar kuş çıkarmışım ki hevesimiz yoktu. Küleğiyle gelir dalağa gelir. Kaşın abi o incir de öyle de. Yoktur akı kanatı. Yok da yine uçur ama gene de uçurmadı. Dün biri gelip açmış kanatlarına bakır. Öyle gelip uçur. Abi bu nece uçur buna? Bir tane kara var bir üçün diyeceğim. Aha mı? Turan.
Tura. Yukarıdan gel. Tura o karamaya haradadır. Dünen uçan karamaya var. Yakın ahırdan üçüncü gelip. Bu nedir yansın bu yazık hayvana? Şimdi bilmiyorum keseye onu, saklaya onu, ne şey onu. Elini kuyruğu değildi, kaşamayadı, karamayadı. Ama ona göre büyüğün dermansız, eğer sen töretme istiyorsan sen. Yok ya oradan gelip böler, gidersen götürersen onları falan kesen getirip koyarsan. Mümkün diyor. Biz azı bir dört tane antibiyotik veririk. İlde azı bir dört tane vitamin veririk. Peyvent'teki yerinde. Yegane ben taptım getirdim. Multivalentini getirdim peyvent. Onu da demişken cavanlara vurma olmaz. Vurduk bir nesil şey gitti. Böyle kuşlara yakışı tesir edilir. O çünkü bütün hastalıklardan. Dört hastalığı birdendir. Hem o baş dönme o birkaç kırmızılar diler. Newcastle dersinde adı mı? Newcastle hastalığıydı. Hem salmonellezdi. Hem de respiratörlü hastalıklardan. Ciğer hastalığı. Ha, onu taptım getirdim. Sonra dediler ki vay onu ballara vurma olma. Ballara vurduk hele bir ucuna hamsayı yıktık böyle. Ha, bir tane bahçeyden ondan yıktık balı attık. Araba. Ha, bastırdık. İmmüniteti yoktu diye tabi. Ha o tabi ama onu yakışır. Ben ona bakım. Balgar da düşü bunun birine. Aa, tökülü hayvanları. Ya bunu yiyeyim lan. Ne kuyruğu? Bu üçüncü üçüncüne gel. Bu kadarını taktı. Böyle bu da taktı. Oynuyor da. Uçur oynuyor. Bakalım oynuyor. Yan oynuyor. Yan oynuyor. Yan oynuyor bu. Mesela başkası yanında bu uçur bu kuş. Ben bu kuş gelip ahırda üçüncü gelip. Yani. Niye niye sen bunu saklamıyorsun? Ama saklamaya da ben. Havaya tertemiz. Misal için diyorum size. Kanı varsa, hevesi varsa geleceği yukarı kuşlarına diyemeyecek. Siz hansı tez uçan, oynayan kuşu bırak hesap ediyorsunuz? Öz fikrinize, eşliğinize, bildiğinize göre. Ben çok oynayan kuşu da yegane kuşu ki ahireceğim uçurduram. O ki değilim. Saçan öfsesi çatmır. Ben bu yıl neçin de suhut edemişim ona. Kafeinlerin içinden bir tane çiri var. Gene öldüyüm. Dedim dert var. Gözüküyorum dedim dert var. Küreye verdim bir de bir iki defa. Şimdi tamaşa edeyim ona. Düzeltti özün. Abi. Yavaştırdı yani. Ona ben hüfselem çatır. Terpenya lazım. Ona hüfselem çatmaz. Her kuşun bir şey. O da ki sen de aslında. Bir gün hava pis olur. Aynen. O kuş var. Öyle kuş var ki ona tesir edemez. Öyle kuş var ki her gün düşünürsen bir gün düşünür zamanı. O başlayır fırlanmaya. Şimdi üçüncü saat bildi onlar, o kalıbılar hansıla kesmiş. Onlar da bakarsın şimdi. Ve siz mesela kevin balaya nece pres verirsiniz ki yani bu belki... Ay, hiçbir şey eylemiyor. Kurban size. Nefes sardı, pres vermiyor. Bir tane yemini uçanların biz çok vermiyor. Yemin işlemi nece? Kabağında olmamalı. Bir defa yeminizi uçlarlar. Bir defa. Bir defa. O da ki akşam yiyirler, girirler içeri yatırlar. Ay seher onlara vermem. Bunları iki defa verir. Damazı. Ama damazlık bunu. Damazlık iki defa verir, atırı yiyirler, doyurlar, akşam atırı doyurlar. Uçan kuşa bir defa akşam, tahminen saat 6'dan 7'nin yarısı arası. O da ki kuş yukarıda atsa gözlerine olardı gelsinler, yiyisinler. Yani yok, verir o gelir ona ayrıca verir. Çünkü kuş, o bir anlayışta var. Kuş geldi çüşte ete ya. O yem yemelidir. Suya bırakmayabilirsin ama yem kabağında olmalıdır. O bilmelidir ki, o başka yere gelip şeyler bilmeli, orada yem belki yok. Ya burada yem var abi. Rahmetli ecdadım, gelen diyor, geçsin diyor, turşumuz çereği yiysin. Ben burada veririm ona. Değildi. Şeyh Manahlı Söhbet Hanım, sağ olun. Ecem Bey, ben size çok teşekkür ederim, Allah razı olsun. Ya size teşekkürler, ziyaret çekmişsiniz, gelmişsiniz. Ama diyelim yine hamiye, hiç kim incimesin. Herkesin özüne göre anlayışı var. Ama bir istikamette işlemeli hamımız. Onu bunu pislemeyle, onu demeyle ki bu olmayıp, o olmayıp, o uydurup özüne, onunki uçur, benki uçur. O düzgün değil. Yani sen o, diyorum emosyalar olabilir. Ha bakın hep, bakın diyor ben size, ha bu diye. Ha, göğde göster.
Mən deyərəm gəlincə ilə. Mənim üçün 50 il quş saxlayan adamın həyətində mənim gözümə dəyən quş yoxdursa, mənim üçün quşbaz deyir bağışlayın mənə. Mən deyirəm də, inciməsinlər. Babam, hamısını sevirəm, ürəyirəm. Mənim üçün canımdırlar, ciyərimdirlər. Hamısı. Amma mən deyirəm, 50 quş saxlayırsanız, mən əgər, mən özüm üçün deyirəm. Onun həyətində sizin vasitə, mən getməmişəm həyətlərini, onun, bunun, onun. Mənim gözümə yatan quş yoxdursa, mən sərmək o quşbaz deyirəm. Ola bir əli quşbaz, indi təzə formullar axtarırlar. Xambaz, ham, elə quşbaz yoxdur ki, ham üçün ölməsin. Yox, hamı tutur, amma xambaz elədir şey, bütün gələn gedən hamısına quşlar. Ha, o var. O var idi bizdə. Eləsi vardı, özün quşları uçur, axşam saat 5-də başladı tərpətməyə, bir dənə. Heç bilmir nədir o. Özün quşları gedib qalırla gecə, xam gəlir çürəkdir. O, xam başını üzmək lazımdır. Öz quşlar. O xəstə adamlar, o başqa. O məsələ, yoxsa belə hamı tutur. Bütün quş saxlamağın gözəliyi ham tutmaqdadır, belə deyək də namına da mənə. Quşbaz quş tutmalıdır, quş tutmalıdır, quş tələfməlidir. Bu İstanbuldan bu yana məsələn özünüz gözünüzlə gördüyünüz ən ağır saat neçə saat olur Bakı quşlarından? Ən ağır saat Bakı quşlarından mən bir özümdə görmüşəm. Zakirdən soruşa bilərsiniz. Çilmaya. Mənim o çilmayam hansı ki dirəm o gecə, mən onu görmüşəm, ağır uşa, saat deməyəcəm, deyəcəm. Qoşa sağa. Demək lazım ki, qoşa həvəslənsin. Bir də gözümlə gördüyüm o keçəl erkək deyirdi, Əmrə Ələmdə olan erkək, 12 saatini belə rahatla özlə, deyirəm, gələndə də yazdıq, çalışırdı oynasın. Çünki yerinə düşüb. Hə? Allah, maşallah. Yerinə düşüb, öyrə yerində görürdü. Dedi, deyir ki, oynamaq istəyib, cəhdi. Oynamaq, cəhdi, valla. Məsələn, amma o gün biz mətəl qaldıq, onun əbrəşi göstərmədi sizə, o əbrəş gələndə oynayırdı. Maşallah. O parta-partla döyür, amma oynayır. Amma o quş ki gəlir yuxarıdan o saatlə, bu istidə. Oynayırsan? O oynayırsa, deməli, harası düşüb dəri varsa. Harası düşüb dəri. Belə sınaq eləmişsiniz, məsələn, uçan bir quşu, üç gün dalbadal uçasınız, ağır saat deyilsən. Heç eyni, var. Eyni yox, elə şey yoxdur. Elə şey yoxdur. Əgər quş ağır saatla gəlibsə, o qalxar, amma tez gəlib düşər. O saat göstərməyəcək. O göstərməyəcək. Eyni saatı təkrar edir. Bəlkə, yenə deyirəm, mən deyirəm, öz fikrimi deyirəm. Kiminsə bəlkə elə bir quşu var, mən görməmişəm. Bizim müsahiblərimiz olsa öz gördüyünü deyib. O kişilər ki, danışıram, quş vardı ayırırdılar, hansılar ki, hər gün vururdular yuxarı. Quş vardı ki, atır qıralar. Məsələn, İstəmədiyi quşu uçurtmurdu iki gün. Bir gün uçurtu bu heyvan, yazıq, gəlib ölü, döşü sinəsini deyib yerə. Sonu sən necə çıxardı uçurda bilərsən? Onu kim çıxardı uçurda ümumiyyətlə? Tutsa belə uçmadı, çünki o fiziki cəhətdən uçurda. Nəsə onu kəsməlisən? Basdan bir təlim aldı uçurda. Kəsirsən, bilirsən gücü uçurda gözünün qabağında. Ya da dincəlməlisən. Ya da ki, onu dincəlməlisən, onu ayırmaq lazım. Ey, bansın özümə şikayət etdim, yarışa gedir, gücünə 2 gün aralı istirahat edəməlisən, orada bastanırdı, oxuş deyil. Yenə deyirəm, mənə deyicəli Əjdərəmin adını, amma hamısı onların, Əjdərəmin bir dənə quşları vardı, o tək-tək çillər çıxırdı, onların nervini deyirdi. Qapını elə ki, açırdım, çıxmaq istəmirdi. Açırdı, elə ki, qovları var da, sağ olanları da var, dissinlər, yalan deyirəm, dissinlər. Açan kimi quşağını, o quş çıxırdı, gedirdi, gəldi. Sartı hazırdı. Hazırdı, quşağından çıxırdı, gedirdi, tutmaq istəmirdi. Qalxıb gedirdi. O quşlarını götürürdü qanadını, bir dənə belə çıx, yubala almaq üçün qırırdı, heç kəsmirdi. Mən onun şəxsən özüm 4 dənə keçik quşunu tutmuşam. O da ki, quş dalıcı getməzdi, heç vaxt həyat, ağır kişilərdən biriydi. Quş dalıcı getməzdi. O, mən danışmışam, olaya təkrar eləmək istəmirəm. Onu gəldi, deyilən, o quşlardan neçədənsi qaldı? Deyilən, indi o quşlar yoxdur, mən bir də deyirəm. O quşlar, o kişilərin quşları yoxdur. O quşların üçü yemək yemədi, kişi nə oldu? Yemədi ki, yemədi, öldür. Və deyərlər ki, indi nağıl danışır, köhnə söhbəlir. Küt qalmadı, bir dənə qara quş qaldı. Suraxanlılar onu apardı, o uşaqlar vardı yalnız. Sonra apardılar suraxanlıya, qara quş qaldı. Yox, bu olan hadisə. Onun balaları, balaları uçurdu, bir dəfə axıntı aparmışdı, gəlib düşmüşlər bura. İndi gül savxozudur. Dükanın qabağına düşmüşlər. Buradan qalxırdılar, həyətlərini tapamırdılar. Gəl, düşürdülər gəlində oraya. Görürsən, mən.
Bak burada 30 tane gelirdi yerdiler orada bura ama yakın da bırakmadılar adamı ama heyetlerine de getirmediler. 10 kuşlar gelmişmişti bura. Olan o kuşlar yoktu. Onlar yattan çıkardı. Mesela ben görürsün 300'den 500'den kuş sürdüm. Gidirler yukarı. Ama o Ejderhan'ın kuşlarını biz uşağıyla dedi. Yanırdık. Hemşe divarın dibinde bahçe vardı orada. Bakırdık on kuşlarına. On kuşları tufan kimi olur ya? Onlar bak bele, bele gelirdiler yukarı. Ay biri çekilsin oraya beş tane koşulsun birbirine. Yanma. Öyle şey yok idi on kuşlarında. Allah'ın Allah'a var. Diyen, kim vardı orada şahitler kalıp çıkarsın için. Biz yanırdık bakırdık. Elbette ki böyle turba kimi var böyle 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 heyetin üstüne kalkırdı da gidip bağlanırdı. Günde gelirdiler. Burulgan. Kuşları burulgan kimi gelirdiler yukarı. O da söyle etmişti onu. Şimdi diyelim bu kuşbazlar hamı Allah ağası vardı. Rahmetli herhalde o da bizim mahalledeydi. O da rahmete gelip. Ağası hem şey değil gibi keser benden tutup Emre Ali. Aralarında davaları var idi. Yakışı kuşun sahibi sohbet. Ağaları var idi. Sahibi. Serpay Güdret var idi. Serpay Güdret'te mi özüm 8 tane kuş götürmüş. Özüm verim. Çepleri verip bana. O, onun kuşlarının kanı var bende. Sonra ben getirdim bir tane, ben 4 tane kuş verdim. Ama git kövenleştir uçur. Böyle uçurtma. O 4 tane kuştan bir tane kuş kaldı. Sonra geldim 4 tane götürdüm ondan. 4 tane de Emre Ali'nin getirdiği yana. Emre Ali'nin de büyük rolü olup kuşların yaratılmasında. Ağaların büyük rolü olup, Kamil Emre'nin büyük rolü olup. Kamil Emre ben bütün bu bütün kuşbazları gezirdi ya bir daha elini görüyorum ben dedim onu. Bu ne susan? Ya bilmem ya hiç bilmem ki bu kuşu ne dedi. Onu ver bize, onu ver bize. Hiç bilmirdi o vakit kendini böyle, o vakitleri ben diyorum size. Ki kıymet veren yok idi. Harbiden gelirdi, bu zamandan gel düşürdü, ne inirdi. Cürbecir olup hayatta işte. Mesela gemide tutulan olup, bu çillerin, kırmızı çillerin kanında kekilli mayalı kanı var. Onu gemide tutmuşlar. Ağalar gitti, Duatsatı'dan gitti, götürdü, geldi. Cürbecir olup. Sizin de maşallah haricinden alakalı olurdu. Afşoron'da mesela tutaq ki ağır saat uçan başka iqlimlərdə eyni saatı təkrar edir yoxsa yox? Artığını uçurlar. Ben Dubai deyənlərəm, istəyirlər deyənlərəm. Yox, başqa ölkələrimizdən söhbət. Mesela Rusiyada o dostumuz var, o Sankt Peterburg'da uçan mesela. İndi deyim ki ben Moskva'ya vermişəm, indi de var Moskva'da. Leleyli istedi, leleylilerden verdim ona. Onlar o geceler orada saat 11'e 11'e kadar uçan kuşlar olur burada. Maşallah. Hava da seri. Onların bir tane şeyi o gırgıdır. Gırgı bizde bu. Ley, onlarda da ley var. Sapsan, çok. Sapsan bu arkadaş. Dünen gezirdi burada. Bu vakit gelmemeliydi ama gezirdi dünen. Değmedi. Değmedi kuşlar. Şimdi balanı biraz ki başlayacağı birazdan balanı öğretmeye. Onu da vuracağım. Tamam, Çekele bak güçlü sular mesela mayalı. Bu uçuşla bağlı niye diyeyim? Allah hamımızın canını sağlasın. Siz karşı böyle danışırlar. Ben hemşe o mesela kuşu, bahçe kuşunu değeri cinslere vuranlara, bunun dadı lezzetini görmeyenlere başlamak istedim ki Sovet ölkəsində 14 tane respublika oldu, bizi çıxanda 13'ü kalır. 13 tane respublikanın içinde bahçe kuşu niye adla seçilir? Uçuş, oynamak, göz, hemşe deyirler, kitapta da yazılır. Bakınski golubu o senin umlu. Niye? Ama onu deyirim ki, o lezzeti görün, onun dalınıza kaçak ki, bilay bakçı kuşu. Da, o da neyle bağlıdır? Eğer sen satış için adını koyursan, ağzından hele 7 saatten aşağı şey düşmüyor. Verirsen, bilirsen kuşu yoklamamsa. Verirsen, aparırla Moskova'ya, uçurduğu o meftilde bu meftile mi? Maşın şerpesi için bir şey. Mesela bana Turan diyelim, biz dama düşen kuşuyu, eğer tüleyi dövse, eğer canı ağramırsa, onu ne olsun peki 10 saat düşeceğiz sonra. Saklamırım. Çünkü birinci dalıcı balıları aparır. Orada öğreşti balığa tutardı gitti. Biz onları seçili gönderir. Yok sen eğer yoklamamış kuşu götürürsen, özdeki bir bak bağışlayasan, yani dert yarı. Bir ona satasan diyesen 7-7 saat düşür. Aparı görmüş mü de. Karıştıran ben gözümle görmüşüm. Şahsen gitmişim. Hatta kuşu da götürmüşüm. Bu Vişnevko bağlarında biri götürürdü, pavlinle vururdu, bir defa da vururdu, bir defa vururdu, geldi gördü, böyle leleyli kuşlar, bütün hemen hemen, biraz döşlerim ha, şey geldi, çarşı dedi, bunun çok önemli döşleri,
Paulin döşü döşüyor kabağa. Ya da ki başıma böyle görürsen nasıl? Gel demek geldi uçuttum. Ne işte? Sıfır. O baş esmedi diz. Köne ama baş uçtanı baş esmeler olanlar. O o başka. O sorti. O başka cür başını eliyor. O başka cür. O başka cür. O kızandı eliyor. Ya ki kobra baş olur. Açılaşan da olur. Müeyyen bedel. Yok sen heyette gelsin başını şeylesin. Vermemişim. Yalan diyemem. Bir de size diyorum mesela. O günü de biz gitmiş yere hemen Rövşen yanına bir tane başa esen vardı. Diyor yetti saat için. Ben onu lazım diyor. Ona neye karıştım? Neye var? Bir de ben ondan zövk almıram. Siz niye saklayın onu? Hadi yok da ben onu saklam. Belki onu belki baletelen tör etsin bir daha. Ha. 20 tane düzeltsin ondan. Hem uçsun. Hoşuna geldi. Kuşun başı esir hoşuna geldi. Yok palet soyuyor ama o şeyleri artıyor ki ondan. Herkesin özüne göre. Ondan sinesi iskelet kuruluşu da başka zor ama. Bir de size diyorum kuşu sürtüz. Nesi DG yerini almalı bir de. Ha, o havada aslında. Havada. Havada. Mesela dün en büyük sıra gün. 3 kuruluğa biri başlarını kaldırıp da yoktuk işte. Hele havayla bağlı. Bir de var görürsün aşağıda birer başlıyorlar. Yavaş yavaş. Sonra bir yavaş. Ama yavaş giden kuş çok diyanet. O yavaşça gelir yukarı, o zaman hava soğurmuyor onu. Sambal mı? Sambal mı? Ama bir de var ki böyle o istilerde eziyetini çekiyor. O çok diyor. Ya da ki oynayan kuş değiller mesela. Çok oynayan kuş, yani dırnağına baka baka geliyor. Ben inanmıyorum ki o kuş mesela. O, çünkü onun için elave enerji eder. Bitirmeydi. Bak bahçe kuşun maşallah bakın. Çok böyle sevdiğimiz var. Sizin olmasa yaygın çünkü bu boyda zahmetimiz olmaz. Hiç müşahede, təcrübe aparmışsınız, neçə kilometr hündürüyə qalxır, çox mükemmel. Mən özüm bilirəm təxminən ki, belə baxanda siz onu quşu görürsünüz, qanətlərini açın. Baxın qanətlərinin uzunluğu ona. Sənə gör onu iynə kimi görürsənsə yuxarıda qanətləri açır. Açı 35 santimdir. Mənim təxminən quşa baxıram. Mən bilən 800 metrələ 1000 metrə arası. Çox ola bilmiş. Mən bilən elədir, mən bilən. Ama mənim fikrimcə odur. Təxminən belə baxan, sən bir kilometri nəyə görə bilərsən? Belə deyəndə, gözlə görürsən. Heçə bir şey görə bilərsən. Bir də Heydər müəllimə görə məsələsin. Adam bu boyda gəlsin, bir kilometrə görə bilərsən burada. Biri geziyə qalıb gəlir, biri də sabah gəlir. Hansı sizin üçün daha üstündür? Mənim üçün odur ki, mən deyirəm, yenə mənim üçün deyil. Kişilərin dediklərini deyirəm. Biz indi onlara buraya riayət eləmirik. Onlar dedi, quş göydən açıldısa, 15 dəqiqə gəlib düşməlidir. Görsəndə çıxdı yerinə gəlməlidir. Görsəndə çıxdı gəlməlidir 15 dəqiqəyidir. Düşməlidir. Amma indi görürsən, gəlir, gedir, odur, budur. Onlar onu deyirdilər. İndi deyirəm, bizim bugünkü mən şəxsən. Elə bir imkanım yoxdur ki, elə şeylərə də fikirdir. Gözünə baxırıq. Bağışlayayım, ben bir yerine bakırıq. Bakırıq necisi belə gəlib, yoxsa belədir arkasında, o çok uçur. Mən ne bileyim, rənginə bakırıq, ayağların üzerine bakırıq, ayağların təmizliyinə bakırıq. Güç, ama indi o en yüksek pilotajdır da. Elə yaradasan ki, həm yaxşı oynasın, həm rəngi sənə uyğun olsun, həm ayağı hündür olsun, həm proporsiyası olsun, həm de geçsin yuxarı, göydən açılanda 15 dəqiqədən sonra gəlsin üçünün əydir. O kriteri var, hamısı olmalıdır. O bilməlidir, ağlı olmalıdır ki, qaranlıq düşür. Amma heyvana sən ne deyəcəksən? Qoymuşuq projektorlarda hər yerə. O gün bir daha maya gəldi, düşdü. Məsələn, mən isə ona projektorun pulunu çıxarmışam. o projektordan gəldi, düşdü həyətə. Mən sonra uşaqlı gün o projektorun, təzə o LED projektorun pulunu çıxartdım. Atdıq onu kafeyin çillərin içində. Bu uzunluğunda maya. O indi mən deyim ki, o yaxşı kuşdur, projektor olması gəlməyəcək. Amma bala 8-in yarısı gəldi, axdı bir o tərəfə, bir bu tərəfə getdi, tapa dönmürük. Və belə müşahidə aparmışsınız, göyərtinlərdə dad bilmə və iyi bilmə qabiliyyəti var. Var, mütləq var. Onlarda var, mütləq var. %100. Onu da, onun texnikasını, xüsusiyyətlərini bilmirəm. Amma siz məsələn, dənə atanda belə, o gün şey aldıq, getirdi, təmizlənmiş arpa. Çünki mənim arpadan zəhləm gelir. Çox adam dilə arpa yaxşıdır, uçan quş üçün də. Mən ancaq təmizlənmişim verirəm. Boğazında qaldırır, yani. Qışığı getirir. Qılçıqsız da alsa arpa axmaq şeydir. Hə. O şey... Nəfəs yolunda ilişib yarım mələ gətirir. Məsələn,
Atırsan ucu təzə yemli yapışırlar ondan, arpanı yiyirlər, çıxardılar. Məsələn, elə şey var ki, cüzə şeyi, məsələn, bəzilər verirlər indi. Bəzilər verirlər, necə verirlər? Onun atırsan deymirlər. Çünki onda nə var? Sümü, unu var, sümü unu var. O götürmür heyvanı. %100, %100. Ölüm abi, yine alırım. Sizin müşahadələri diyor ya. Xəstəliklər hansı aylarda əsasən başlayır? Yox, o Zəhərmar ki var, o Newcastle var. O elə bir ki, ağlı var onun elə bir. Mən qorxumdan heç birini gözləmirəm. Məsələn, mən 9 aydan bir vururam. Vaksina. Vaksina. Çünki o elə bir ki, bir ili tamam olmamışdan əvvəl, canım həkim gəlir. Elə bir ki, onun elə bir proqramı var, elə bir ki, qoyurlar, o proqrama görə. Qabağlamaq. Bir də ki, bu göz xəstəliyidir, bir gözlə bağlı deyir, o üstünə nə qədər sürtürsən, sürtür, içərdən gəlir. O zəhərdə içərdən gəlir, onun dərmanı, deyirəm, keyfiyyətli dərman da azdır. Onun dərmanı da veririk, o qıx-qıx da bizi yorub. Çox yorub. Qıxın bir də eritromisin köməkləyir. Eritromisindən 5 gün gərə dabladal, ya 3 gün dabladal gərə verəsən. Onun, onların vaxtı hamısı, eləsi var yazda gəlir, o məsələn, göz xəstəliyi ancaq şeydə gəlir. Maydan sonra gəlir. Sezon xəstəliyində. O ancaq maydan sonra gəlir. Bu zəhərmar milçəyi yox eləmək lazımdır. Ən çox gələn olduğu milçəyi. O operayetlər var, tükiyənlər var. Onları rədd eləmək lazım, o xəstəliyi onlarla gəlir. Yenə deyirəm, sizin Allah eləsi imkanınız var. Mənim maddi imkanım var, amma texniki imkanım yoxdur. Mən neçə adam burada saxlamalıyım ki? 7000 dənə quşa bir dərman vursun. Bir dərman tutsun, bir qanadın altına aerozolla vursun. Ama elə imkan yoxdur. Kim izdirmək də? Kralinlə üzr istəyirəm, istifadə eləmirsiniz. Eləyir, kralin milçəyi qaçırdı. Qaçırdı. Kim dinmirsiniz? Yox. Yox, kralin bir şeylə kim izdirir? İvermektinlə. Mən məsələn, kralinlə kim izdirirəm? Amma çox az vurmaq lazımdır. İvermektin suya qatıram. İvermektin ümumiyyətlə çox yaxşı dərmandır. Əgər orijinalını tapsaq, Hollanda istəyirsən. Biz o qurt dərmanı kimi istəyirik. Qurt dərmanı kimi gedir, amma suya çox az miqdarda qoyanda o içəridən verir, onlar üstünə oturmur. Bədəndə xüsusi forma əmələ gəlir. Böyük yaxşı təsiri var. İvermektindir. Amma yay ayında biz su qoyamırıq quşlara. Siz yox. Uçanları qoyamırıq. Çünki indi qoysaq 2 gündən sonra heç olar var düşməyəcək. Onun su başı mürtüyə başlayır yavaş yavaş. Yox, başlayıb, əməlli başlayıb. Ya gərək o köynə kişilər kimi şey, vüqar eləyir onu. O may ayında əvvəlində qutab qaynat edir. Mənim də qutab qaynat quşlar. Mən gərək görməyim onu da. Mən gərək onu görməyim. Doğrudan qəbul eləmirəm. Ürəyim qəbul eləmirəm. Mən getmirəm ora. O qutab qanat eləyəndə mən getmirəm ayətə. Bildiyisin oxuyur. Baxırsan, belə yazıq gəzir. Bütün hər şey qoyuruq ona qanadını dartıb. Amma onlar tüləyə döyürlər indi, məsələn. O çox danışır. Bilmirəm, mən razılaşıram bəzən. O deyir ki, mən üçüncü qanatdan atırım. İşıqdan asılıdır güyə. Nə qədər çox işıq olsa, güyə bir o qədər tez tülənir. Cürbəcə şeylər deyirlər. Amma mənə elə gəlir ki, nəmişlikdəndir. Nəmişliyi artdıqca quş türəmək. Mənə elə gəlir ki, nəmişliklə bağlı. Bəlkə başqa şeylərlə bağlıdır. Heç kimlə şeyə girmək istəmirəm. Mənim fikrim odur ki, nəmişliklə bağlı. Bir də böyülənə belə bir söz olur. Pis quş yoxdur, pis quşbaz var. Məsələn, siz onu necə izah edərdiniz? Əvvəl ola bilərdi o şey. Amma mən özüm, məsələn, tezə başlayan, lap belə tezə başlayan, 4 dənə çıxırım vardı. Onları uçurdum, 15 dəqiqədən bir elədiyinə danışmışam. Bir saati öyrəşdirmişdim onları uçmağa yerlərində. Xala bilə. Amma pis quş yoxdur, pis quşbaz var, o deməkdir ki, əgər sən quşbazsansa yaxşı, sən pis quş saxlamazsan heç var. O deməkdir, o deməkdir ki, bunun quşları üçün pis quşbazdır. Quşlar bəlkə də yaxşıdır, heç uçurdanmır onları. Qaçırdığımız quşlarda, məsələn, ən tez, ən gezi nə qədər vaxta gələn olub o əvvəlki dövrlərində? İndi bir az azad gəlir, məsələn, qaçıb bir ildən gəlir, bir əki ildən, indi bir az... Yox, mən uzun müddətdir mənim qaçırdığım quşlarım. Məsələ ondadır ki, nə qədər də desə ki, mənə... Desə ki, mənə fərqi yoxdur, amma mənim quşum gəlib onun quşunun arasında düşəndə,
o yeri bakır gölgüne gezir. Ona kanat vermeyecek. Başımı keserim. Ha o gün kim geldi? Bir tane geldi. Dedi ne kanat veriyor? Kırmızı geldi ha. Ben bir de görüyorum. Ha kimse, o da ki yakın cavan kuşbazlardan zaten şahlardan değil. Götürüp düşüp yorulup da kuşta. Götürüp bağlayıp genetini seher açıp. Evet. Onu akşam susu yaptı. Kes meydansa. Bu kime göre? Benim için ağlık susu yaptı. Kesmesin uçursun. Gelecek. Galada bilen de kuştu. Sonra çok var değiller ki ha, bu gözü yoktu. Ona göre gezip düşüp. Yok gözden diyor. O taqeti yoktu kuşun. Evet. Taqeti yoktu. Harada o yıkılır. Hesap edilir ki düşüp sonra. O deyin, demiyorlar ki yıkılmış. Adam da yıkılır. Duramıyor ayağa. O yıkılır. O neynesin ya? Yerini tutturlar adamı. Öyleyse ki bizde en çok giden vakit şey olur. Bu gilavarda. Kuş aparan. Gilavarda gelir. Yok kuş aparan bu yerin reliefi bizde. Eledi ki buradan aşağı Spustu. Yokuştu. Kuş ki gelir, onu sürüyor, aparır, o sonra aşağıyla gelir. Aşağıyla gelir, heyeti görmür. O şey gelir, aşağıda ilişir kalır. Ora uçur, bura uçur, yukarıda ilişir. Onun taqeti yoktu, kalsın, tüke görsün, heyeti gelsin. Orada fırlanır, ahırda çürür. Olan kalan taqeti de orada düşüyor. Dünen, sıra günü Turan'la bir yerdeydi. Diyor, hey demem, bu kuşlar bizi yedizdirmeyin de bu kadar. Diyor, niye? Diyor, gelirle bir hafta düşmürler kuşa. Turan diyor he, yemden de öyle he, gözü var oğlum. Bir hafta düşmüyor. Ama bir hafta hayvan kalıpsa, yani susuz. O gelip harbi, şlangı biraz çözeceksen gelip çözeceksin. Yani ona göre, ben diyen verem ki anısı benim çözüm, daçan gelip. Mehmet'in bir yıldan sonra gelen olup kuşum. Kesimler yakin. Balı alıp, arkayın olup ondan. Tülenip gelen olup kuşların evet. İçinden. Öyle olup ki sonra diller geldi diller nakıldan. Öylesi olup ki gelip ağzı sıkılı. Bir gün uçurmuşu gelip, ikinci gün uçurmuşu gelip. Oraya gelip 100%. 100% bilirim oraya gelip. O başka içeri gitme. Evet. Özellikle bir tane maya vardı ben Kaşıklı'nda saklıydım. İndi nece ki Türkan'da da Kaşıklı'nda etimiz vardı. Bir tane çil maya vardı. Bu çillerde ondan var. Bir gün kalktı akıntı apardı onu. Gülbaba bakırdı orada. Ha, kuşana da Gülbaba bakırdı. Ha, kuşana bak. Gülbaba geldi, gördüm o düğümden çil maya tutmuşam ben de buyurum. O, bizim çil, özde ona 50 maatlık çil değildi. Onu spor denemiştim Saşa'daki mayadı. Saşa diliyor erkeği, 50 maat tutmuştum Saşa'da. Onu yakıştanlıyordum. Dedim ona 50 maatlık mayadı ki geldi şimdi. Götürdü kuşun. 50 maat kalmış. Kuşunu getirdiği bura. 2 gün kalmıştı orada, ne kadar kalmıştı bu şurada. Allah'ın olsun canım, ben diyorum yalan danışma. Geldi kuşu attı buraya rahat kanatta attı. Sen mi çuttu? Bir boz evirdi kuş gelmiş. Canı var. Gözüm gözü tuttu oranı. Gözü tuttum da oranı. Evet, evet. İki tane de sualım var, ben onunla da yetkinleşim. Bir de mesela bölgelerde saklayan kuş pazarıyla benzeyen, Afşeron'da olan kuş pazarı arasında hoş manada mübahisecidir. Şimdi onu böyle suala sevinmişim ki, Afşeron küleği göğetini göğde saklayın. Yok, şuna çömelir yoksa ona mani olur. Orada o döndü o şeyin o gaykın dediği tüküyüp bakırsa uçağa baktı. Şu küleği var mani olan küleği var. Küleği var basır. Bunu hamı bilmeli. Şimal gerb. Şimal gerb küleği hiç o kuşu imkan vermez. Nadir kuşlar saatini uçar. Yerine gitmez. Başımı keserim. Ama belki şimal küleği olsa. En kuvvede şimal küleği. O niye kuş gelir yanacak yukarıda? Garp küleği gelsin zık yeri değiller. Kuşsa başını keser ama bir garp küleği edindi. Kuşsa başını keserim saatini göstermez. Nadir kuşlar gider yukarı diyanallar. Ama bu şerk küleği gelse. Şimal şerka sözü. Kuş aşağı gelmez. Onu küleği saklayır yukarıda. Yani 3 saat uçacağını 10 saat uçabilir. Onu hava saklıyor yukarıda. Ona göre onun müeyyen tesiri var. Ondan başka yatta saklamıyor. Rayonlarda uçurdu, rayondan da aran rayonlar var. Bu aha. Bir. Şekilde uçurdarsan, Şeki özünü neçe metre yüksekliği? Çok, çok. Demeli kuş yerden nispeten kalkırdı, evet. Düzdü. Demeli o 400 metre arttırdı, özü hava orada, dağlık rayonlarda var. Havanın temperatürü tamamıyla başka derecesi. Evet, çok ferdi. Orada kuş, burada 3 saat kuş, çan kuş 5 saatini diyanlar orada.
6 saat. Belə fərqlər var. Məsələn, Abşeron çox eyni şey deyil əlbəttə. Abşeronda indi bu quşlar ki biz deyirik Bakı quşları, inciməsinlər. Bunlar Gəncədə törədilməyib. Bunlar Yevaxda törədilməyib. Bunlar Bakıda törədilir. Bakı cəmaət törədib bunu vaxtında. Nu o Alman olub bir dənə onun təsiri olub olmayıb deyə o vaxtından kim idi. Hə onun yazdığı da bəzi şeylər düzgündür, bəzi şeylər düzgündür. İş onda deyil. Hə. Amma bu burada törədilib. Onun adı Bakı növüdür. Deməli bura uyğunlaşıb vaxtında bu neçə illər ərzində asimilasiya keçib. Adaptasiya olub əlbəttə. Burada yəqin daha yaxşı nəticə göstərir. Amma mən məsələn deyirəm ki, Moskvada mənim quşlarım lələklər, düyüşlər vermirəm, şey yalan deyirəm. O birlərdən xəbəri yoxdur. Amma lələklər məsələn o iyun ayının 22-si zadı o tarixlərdə məsələn bütün şey uçub. Yazır özü Ves Svetovoy deyil. Özü də göndərmişdir. Sutra da Ves. Və göyərçin əsil uçuşunu neçə yaşında göstərir? Bütün budur yəni. Olanım, qalanım. Mən bayaqki dediyim suala qayıtıram, quşdan asılıdır. Elə quş var ki, üçüncü sezon göstərir. Elə quş var, ağzıcığa dəyəndən sonra olur. Elə quş var ki, birinci, məsələn, deyirəm, balalar var ki, birinci sezon heç tülənməyib hələ saat. Amma o deməkdir ki, o gələr, məsələn, bizdə bir dənə ağ quyruq var erki. O bala vaxtından uçur. Bala vaxtında, tülənməmiş vaxtında 3 saat, 5 saati göstərdi. İndi, məsələn, O quş rekesiydi, ikinci il rekesiydi. İkinci ilini 7 saat, 8 saat, 9 saatı gösterdi. Kesti yattık onu. Ağqoyru da kafenin içindelerden çıkıp. Yani böyle cinsine göre değişir. Tabii. Cinsine göre değişir varsa. O, diyorum göz kallar ağabası şey yoktu. Yani onu... O cinslerin arsıydı. Mesela bu kırmızı ağabaşların içinden kara ağabaşlar çıkır. Onların uçuşu tam öyle başkadır. Önüne vurmuşam ben ona. Bir dəfə qatmışam qara çəp erkəyi. Qara çəp erkəyi bir dəfə qatmışam. Çəkir ona o qara çəp erkəyi. O qara verir. Qara nişanı heç qatmamışam onları. Onu verir, onlar başqa cür uçur. Ağbaşları uçurtdunuz mu? Bizim sualım var. Yani, sualım yok, Allah size can sağlığı versin. Size can sağlığı, çok sağ olun. Sağ olun. Əziyyətinizi de Allah eləyin. Estağfurullah, teşekkür ederim. Siz de gələcəkdiniz. Hiç kim incimesin, xahiş edirəm. Herkesin özüne göre məqsədi var. O məqsədini nəzərə alaraq hərəkət eləsin. Amma yenə deyirəm, dəfələrcə yorulmayacağım, tekrar eləyəcəm ki, məqsədimiz eynidir. Bakı quşlarını tanısınlar, Bakı quşlarının hamı danışsın, dillərdə olsun və adı qalsın gələcək nəsillərin üçün fərq elə bir quşbaz olacaq, quşbaz olmayacaq. Amma bilsinlər ki, Bakıda belə quşlar var, olur. Sərvət də onu edəmək lazım. Gələcəkdə gənc nəsillər təzə başlayan quşbazlara bir profesional olmasını nə tövsiyə edərdiniz bir böyük kimi təcrübəli quşbaz üçün? Bundan da yetinməkdir. Profesional olmaq üçün. Sən insanın öz eləsi var ki, nə inir eləsin, o profesional quşbaz ola bilməz. Məsələn, mən bir günə qədər həyatımda yumurtdan, erkək dişi yumurtdanı seçəmirəm. Adam var, seçir. Amma o deməkdir ki, o məndən yaxşı quşbazdır. Və ya, deyim də, mən Turandan xoşum gəlir. O bir səndən yaxşı, bir var praktika, bir var nəzəriyyə. Turan yaxşı quşbaz olacaq. Sən nəzəriyyən bilərsən, amma praktika edəsən, əməl edəsən. Amma var ki, gözü olsun, gəlin deyirəm, sən zövq olmalıdır insandır. Uçuş vacibdir, oynamağı vacibdir. Amma gəlin də sən elə bir şey törətməlisən ki, ona baxanda ləzzət alasan. İndi gedəcəksin, baxacaqsın. Bu quşlarımın tacı deyir bura. Amma yenə deyirəm, burada bu dördüncü mərhələdir. Bildiyiniz kimi. 1, 2, 3. Sonra 4 buradır. Bir de 5. mərhələm var. O 5. mərhələ yəqin ki bir şey olarsa onun gedirik baxırıq hərdən bir Turan da gedirik baxırıq. Çağırdır. Onlar çox böyüyüb o quşlar. İndi ona bəlkə ehtiyac yoxdur o mərhələyə. Bəlkə ehtiyac yoxdur. Sağ olun. Siz de sağ olun. Siz de kanala abunə olun. Yaşlıyım mənəm. İngül varın. Allah sağ ol. Ay maşallah.
var, neyin mekanı var. Yok kesiyle var içeride, bak orada var. Valla ya. Ben daha ahırda gelen balları, balları göstereceğim, siz diğer ses saklamazsınız. Maşallah olsun, maşallah, en Allah diye. Burada bütün kuşanalardan var. Ha. Karışıkta bura, yığma zıbonudu bura. Atarım daha şimdi, sonra burada bir şey açılsa atarım bir şey. Ha, seçsiz de böyle diye. Bura zıbonu komandı adı. Dedim de o çare özlüyorum biz de. Yok orada üzüm sıkırdılar. Üzüm ha. Emekliler üzüm sıkırdı. Ama su için istifade edemezler. Getirdim, kırdılar amısını attılar bulldozerle çöllere, zatlara. Hiç kim geldiğini bilmedi. Getirdim, götürdüm, yardım edin. Çıkmak sen cehenneme gidiyorsun. Acıdan ağabeyine tuşan maya döver. Ne çıkıyor? Su içir, bir bak bura gel su içir. Yol kapılar açık olur. Cuma cuma geliyor. Kendin iyi bulan burada cehennemi yapsa atlar. Özür dilerim yani. Ben seçildim ona geldim. Allah ne yaptı? Değil geldim. Allah nerelerden geldi? Nerelerden geldi ya? Allah nasıl yaptı? Bak bana. Yeri var ona. Önce bir gelen var. Ha, şey pasık olacak. Hala bir tane pasık olacak. Zıborun komandadı. Her cür kuş var. Bütün kuşanlardan kuşlar var burada. Hamısı uçurdurulur. Cii bala diyor. Gözü var oturur orada. Ay sen. Cahdeşecek ha. Nereden burada ağbaşlarda yok? Ağbaşlar bizim üçüncü hafta önce gittiler. Ha. Ya gelir ya kalır ya. Maşallah olsun. Ve göçillerden çıkıyor. Ha göçillerden çıkıyor. Yok da tek tekçil var. Çarpıçil. Babu ağbaş. Hay maşallah. Fabrika vurdu. Maşallah olsun. Ay maşallah. Sayrını aktar benden. Ne bala? Ağlı var. Çöceği yere. Bu da bir iki tane bala var. Bunlara bak. Ciciler. Ciciydi onlar. Ciciydi. Maşallah. Maşallah olsun, maşallah. Başka vuruldu ya, oynuyla kusarda. Ama atlar Samir Bey, Samir Bey. Bana diyersiz, babaya soruşurdu, ne kasih etmez. Ha. Bu maya bize saati gösterirdi. Gitti, kimse tutmak istiyor kuyruğunla. Yolunu bir şeyler. Yolu geldi, nedir öldürmen uçmayacak. Korkup da korkup, korkup. Korkup. Babu, ay maşallah olsun. Şimdi geldi, düz uçmayacak. Şeyden geldi. Maşallah lezzetli diye. Oy maşallah. Çok lezzetli maşallah. Ne de kimin karnı ağrıyor? Kimin hastanesi yok? Balası var. Ne var? Gel ki hansı ki isteyeyim uçmağı. Bu yavaş yavaş gitmeydi. Ha. Ne göre?
Maşallah, sonun pasko təmiz getdi yuxarıya, qəşək ləzzətli. Asta-asta gedirlər. Maşallah olsun. Belə gəlmişdi. Səhər gecə yetdi, gecə gəlmir, səhər gəlmiş. Bula gəlir. Maşallah olsun, pasko günəşin altında dönür, ay maşallah olsun. Bizə deyil paskosu duruq. Saat deyim, saat 2-nin yarısıdır. Maşallah olsun, maşallah. Yəqin ki, görürsünüz bu sayı. Yedər məlum baba ev. Yedər baba evin kuşlarıdır, yedər məlumin kuşlarıdır. Maşallah olsun. Yəni, Azərbaycanda hələ belə mən quşu surdan görməmişəm. Maşallah olsun. İndi geçsin başqa yuxarı. İçlərində oynayanlar da var. Ha, oynayırlar, qəşə oynayanlar var, ha. Zaman kuşlarıdır çoxsu. Hələ tez-tez götürürlər oynayanlar. Bir dənə kəsdiyimiz də var, çox. Kəsilənlər bunlarda. Balalar başqa, bu qənəd bağlı əbrəşlərdən atmışıq. Hə, maşallah. Bu bala əntiqə baladır. Bir dənə də bunun tayı olmalıdır. Obrə uşaq. Bir dənə qabaq oldu, çubə. Maşallah olsun. Çubə. İnşallah. Box kimi də. Bir dənə də şəbəkə var burada, dörd də. Hadi 20-30 cəhə. Şu göz, əlki, su bəbidir. Maşallah olsun. Bu çildə uçur. Bu çildə. Nə uçurduq kəsdən quşları, uçurduq kəsdən. Aypara da uçub, hə? Bunlar uçub yoxlanmış erkəklərdir, erkəklə quşlardır, yoxlanmış quşları. Ay maşallah. Orta göy quyruq. Maşallah olsun. O nə kəsdik? Hə, qırmızı. Boz quyruq qırmızı dünən kəsilibdi. Qara quyruq, ay maşallah. Ağlatıdır. Oynanlığı babu. Zamanat gözü quşa doyacaq var inşallah. Hə, doyalım. Mən polla doydum, gözüm quşa doydum hə. Maşallah olsun. Yoxlanıb kəsilən quşlardır bunlar. Üstünə qanatlar yox, amma çox bunlar yoxlanıb, bir də balalar var. Onları indi çalışırıq. Attı, bura neçinə attıq kestiyi yayda? 12 dənə uçan quş atmış. Hamısı küləyə gedir. Oo, qanəli altına bax. Bir dənə quşa bağlı. Bir göy kilolarının arasına atmışıq. Ha, maşallah olsun. Bir döşünə bax ona. Bunlar da öyleler. Bunları ben istediğim gibi düzenlemem sana. Ama inşallah gelen göstereceksin. Allah korusun. İnşallah. Sessiz. Yok şu tüleye gelip hemen tüleye bakalım. Buyruklar göster, burada çıkıyor. Ha. Bunların burada çıkan bu buyruklar bir daha sonra şeye. Uçuşa? Yok. O şeye. Bozuklar yana. Ha, orası bizim aslanları değişti. Maşallah. Burada yoklanmışlar. Biz buradan uçurduk, atırdık oraya. Ha. Buna bak. Maşallah. Bu önce hiçbir şey, bunu ancak uçmaya yarayacak. Bunu atıcı, uçurduracak. Üstünde yani. İşte kalmayacak dünya var ki. Kaşar renk var orada bir tane. Biz ne bakalım? Çıkart sarı çillerden, sarı çillerden bir iki daha var, çıkart da. Onlar da çok töreden biri. Bak bu çile bakın. Standarttır. Ha, maşallah olsun. Göstersinler. Bu çirpise ne olacak bu bala? Ben yine üçün şey aldım. Bu kırmızı gözlüğü değil. Bu ne var? Maşallah. Köyne mayalı. Bu açın lan o. Kıbrıs. Ha. O var. Yuvalı kuşmalar için. Ay maşallah. Gözüne bak. Göze bak şeffaf de göz. Şişe göz yiyildi. Ha, şişe göz, şeffaf göz, ha, şişe göz. Ay maşallah. Hacım kuştu la ya burada. Ha böyle verirler elden beri, ha böyle verirler elden beri. Bunlar çıkacaklar abi. Bunlar sentyabrın kuşlarını aldılar. Buyurun, buyurun, buyurun. Sentyabr ayında bunlar celdeleyecek, gelenin
Təmiz uçuşa gedəcək. Hə, təmiz uçuşa gedəcək. Təmirliyim. Ay, maşallah olsun. Sən onun yerliyinə baxarsan, bıraxın onu beyansız. Ay, maşallah. Qaldır, qaldır, qaldır. Qaldır, çək. Ki attığımız kuşların içinde Burak çıkıyor. Ha. Ne oynağında, ne uçuşunda. Buradan Burak çıkıyor. Bana bağlıyor. İyiyim Allah'ım. Burak, bir daha diyeceğim göğçül çıkıyor burada. Çıkıyor böyle. Yok yok, göğçül çıkıyor baba. Geleceği yer var. Onu terk etmem ya. Ne o kafeyi çıkıyor. Evet. Geçin, geçin, geçin. Burada şu değil. Ağzı şimdi. Uçtur. Uçtu üçünce. Ağzı çıkın. Döşün ağzı. He. Ağaç sağ ol. Yok, o göy değil. Karaçın. He, karaçın. Burası teze başlayıp çillenmeye. Kaşek balalardı onda maşallah olsun. Ne oldu? Kara balalar kaşek. Balalar mı? He, çokumlu baladı he. Sintiyabur ağzıdır buralarda. Ha, bu biraz göğe verik bana, bu biraz göğe edin. Kafe. Bundan yeri ağladı maşallah. Ha. Ağladı, çok sakin, serin. Doğrudan havalı da abi. Ha, bu havalı lezzetli, maşallah olsun. Ay maşallah olsun. Kapı yok, kapı bile çıkarlar. Başol, başol. Doktor, bir tane ona bak. Orta karakocuğa bak bir tane. Kalktı. Oooo. Ay maşallah. Burada abreşlerdi. Hemen hamsi sulfaktı he? Gönül azaltı değil. Havarı da bundan yedilere ne? Tam kahane eleme. Yok yakışır da maşallah. Ama gerildiği şey de var. Deniz kıvamda var. Mayakta. Dolayısıyla yaşlaşırlar ha eyvallah. Ya ya yaştan başka. Mesela ben götür verim. Onu çıkardım. Bura. Götür ver. Evet sinem. Uçutma. Buranı sökürüm tezden. İnşallah. İnşallah sentyabr ayında bir de böyle bir tane panik basın üstünde. Olsun ha, kaşe poladı ha. Kafeyi sıra buraya alacağız. Vallahi. Evet, evet.
Onlar o... Alo. Sil var. Saksana okşuyor. Haa, kafein sillerdi. Maşallah olsun. Bunlar bir hamısı selpaktılar. Bu yıl dura atmışım 3-4 tane uçanlardan. Hani o namuzun hoşuna geldiği maya. Bu olmaz. Maya? Ha, yok bu değil. Hanede var. Ne orada maya var? Soktan atmışsa cüzü düşüyor. Ya bir 20 gün var atmış. Gel buradan. Kenedin at. Ama maşallah olsun. Bir taktı var. Tram bana maşallah mənim de bunlardı. Maşallah olsun. Ağabaşlar. Ağabaşı, ağabaşı. Belə gözəlliyə bak, bir tane gözəlliyə bak. Özel paketler olur. Onlardan geldi. Tamam, bu değişti. Nasıl görürsün? Maşallah. Görüntü ayı var. Kuyruğa kırmızı olur. Kuyruğa kırmızı kuyruğu. O atan bindi. Bunlar orada değil. Deşen olur. Başa elde. O balık. O balık altında olur. Kırın, burun ay, sağ ol. Bir şafa verdik arkadaşlar. Al bak. Ha, o da ağaç. Bu da ortada. Mayadı, mayadı, ha, mayadı. Ama bir gözlü çıkıyor. Dövüşüre dövüşen de. Sen yarım seçildi, o iki gözlü seçildi. İki gözlü seçildi. Bir de bir şey gözlü evet, bu sizi. Bana bunu indi at. Bir haftadan sonra şu yukarıdan gelecek. Maşallah olsun balık. Ha, la be. Bir de var, iki de var. Ben sana bu kilo olacağım. Bak filan gösterim hansı gelip görseniz onu diyersiz. Ha. Hani o kilo gelen balığı yok şimdi. Böyle kapımız hadi. Hadi kapımız çıkıyor. Ha. Bir tanesi böyle erkek balığı. Allah'ım ben başlamıştım şu an. Bu kapanlar olsa... Ya ya çetin o yukarı ne? O Sungait zat tarafta olur. Tercih sileyim. Maşallah olsun. Kırmızı sillerdi. Bunlar renk asada falan bunlar hamsi. Cürbeci renklerdi ama esas mesela ben dedim özüm için diyebilirim hansı renk ben için en hamsi hoşuma geldi. Boz kuyruklar da katmışsa buna. Yok bunlardan boz kuyruk çıkır. Bunlardan. Katmamışım. Ha. Katmamışım bunlardan boz kuyruk çıkır. Ben mesela bir sarı renkli olan, bir de o balığını görürsen. Gümüş renkli olan, gümüş renkli. Ben çok odur. Ay maşallah. Ne kadar güzelliği var. Maşallah. Bakın ona. Bak bir beşinci nesildir. Kızın kuşun gözüne bakın. Çok güzelliği var. Maşallah. Rengine bakın. Çilinin akıntı, kanadında çok değil. Kuşu çim türken. Maşallah. O kuşum çim türken. Bala ha? He. Erçey bala da. Mayalı. Mayalı o. Türkan'da uçup o. Saatini gösterir. Ben kırmızı bak. Şimdi ben deyirler bunu saklayayım ama böyle kuş olan yerde o birisi 16 tük de olsa saklayarsa hani türenmiyor be kuyruk bunlar bence. Buna bakın kuşa bakın güzelliğe bakın. Tamam onun hakikaten geçen kaybol. Mesela o birisi erkeği çıksa küyüze vuracağım ona. Ne diyersiniz ki ben bunu götürürüm onu okşayayım bir daha erkeğe vururum böyle bala verecek. Ya. Çıkar çıkar çıksınlar mı? Bu balığı daha çok şimdi soracaksınız ki ah, ya, bu, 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 bu.
edemedim. O çok güzel rengi var. Var, o okullara ben Karalevski deyirəm. Çok güzel, maşallah. Asıl kemerli, kemerli. Ya, kemeri yoktu onun, böyle biraz şey var. Sonra bak bu el köyüydü, bak bunu. Ha, maşallah olsun. Qəmbəri çildiysən, ha, maşallah. Mortar olamaz, üstü mortar olamaz. Zəhətli, çok kəşəy, maşallah olsun. Başının çili de var üstünde. Ha, başının çili de var. Üstü şeydi, kanadın da çoktu. Üstü kapıda, hamısı yerindeldi. Gagaşın o kirli tek gözlü çipeyi var da. Kekilli, kekilli evde olur, o üstünde var ha. Ha, var. Bu hemen o maya ki vardı, gemide tutulu var. Ha, ha, ha. Bu o cinsten gelir, herden bir atılır. Çekil atılır herden ya. Yerliği toz şeyler, onun nenesinin yerliğidir. İnceresi bu öyle çıkır kekilli ele olur. Bu keçen uçtu da ya. Bu keçen daha maya. O dedim size, Əbreşlər, əvvəl o gördüyüm Əbreşlər. Gəl mi? O da göz kavlu da ama onun üstünde görsen çok iyi gözünde. Eresi var anca buradadır. Əbreş kuyruğu var var. Balığa bak. Əbreşi çıkar bu boz Əbreşi. Evet çıkamadın. Ha ne oturur? Baba eliydiler Əbreşler, balığı olanlar. Çok fazla oldu. Beyler ben balığı can sağlıyorum. Size bu boyda kuşun içinden seçirsiniz siz. Abi çalışırız, çalışırız. Bu erkeğe bak mesela, boz görüyorum, bakırdan nişan değildir. Ahahahah. Ne olamaz. Bir adam çıksın. Sağ ol. Ya yok demeyeceğim. Bir numara şey çalışır. Bir yerde göstersin. Böyle mi? Değil mi lan? Maşallah. Hakikaten. Maşallah. Ne balılar yanı da, bu çıkanlar da. Əbreşləri çıxar, Əbreşləri düzəldəcəm. Axırıncı dəfə təşəbbüs edəcəm Əbreş düzəltməyə. Ondan sonra... Qulanla ələ biləm. Var, var, var. Burada çıxır. Ay, o kekilli, kekilli mayan balası. Diyorsun, burada çıxan değil. O uçan kekilli mayan balası. Ha. O kekilli mayan balanın tarixini danışın. Bir daha maya gəlib şu gözü. 15 tük kuyruğu böyle. Bekle çıkaram ulan. Uçurttu. Saatindi böyle. Gördü bizim erkeğe. Verir böyle balıları. Kara kurmaya. Şimdi onu atmışam. Bu artı bizim erkeğe de başka cüve edecek. Bu uçup da 14 tük 15 tük uçurtmuşuz. Mayanı görmüşük. Maya verdiğini atmış. Şimdi bala gösteririm onu da size. Boz burada. Bozguruğun qəmbəri quyruq, qəmbər quyruq. Əbreş quyruqlar var, Əbreş boyun atırlar bunlar. Bu Zaxar, Zaxarın buranı qarışdırır, çalışan qarışdırır. Zaxarın quşlarına rəhmətli kişinin adını deyim, oğlanları indi də şeydir. Hə. O quşların qarışdırır. Yəni 2002. Burada iki cinsdir. Hə, bir də şey, qırmızı çəpləri atmışsın, bir ağbaşlardan çıxmaq. Hərdən bir ağbaş atırlar. Ağbaşlar qırmızı çəpləri verirlər. Onlara atırlar. Burada tutuyoruz. Mənim dostum, mənim qardaşımın quşları var burada. O da ki, mənim verdiyim quşlarla mayoskut quşları qarışdırır. Həqiqdor sizin də. Vaxtında qarışdırmışdı mən verdiyim mayalarla. Ondan götürmüşəm bir iki dənə. Bu maya bu il atmışım o tərəfdən, uçub. Şəbəkdə maya. Çox qəşəkdir. Maya çəkin, uçub atmışıq. Bu maya uçub atmışıq. Hamı o şey, maya ilə qarışan gülüzdən götürdüyümüz. Baba bu erkek gülüzdən götürdüyümüz. Başına bak onu. Ben ona yeni kuyruk mayalar verdim. Burada erkeğe sahası yalan diye özüm görmüşüm. Özüm bile. Kuşları düşüp bunun babası. Nerede bu? Bunun babası 12 saatten gelip düşüp buradan kalkırdı. Bu kuşun babası. Bu da şeye bak. Ay para. Ha burada nadir kuşlar var. Burada göstermiş. Siz bunu aparıp başka kuşların arasından en üstüne atsanız bunlar hamısı ayrılacaklar. Ayağlarına bakın. Duruşlarına bakın. Hareket de al. Ne o kara kuyruk buradan çıkacak? Hareket de al. Değil mi bu yandan? O kalktı yandan kuş.
Bu kəsiniz yonkallı nişanlı quşlar. Onu uçmuş. Uçub atmışıb. Orda uçanların içində. Yəni kraskallar. Atırıq bura. Hə. Məsələn bax zigirə bax gəlib bizə. Zigirə bax. Hana hana. Bizə bir də bir ağlı zigirə. Buradan çay fayda bilə bala. İkinci yerdə. Qurşan idi. Ay dalaşdı, dalaşdı. Gördün, gördün. Ayaqlarına bax bir dənə onun. Qırmızılığın çək ayaqlarını. Ağla dalaşır. Ay yaşızlı özdürürlər. Maşallah. Allah rəhmət eləsin həm Zaxara. Allah rəhmət eləsin. Allah sizə can sağlığı versin. Cid gətirib bu günlərə çatdırsın. Amma ayaqları belə deyildi, uzunluqları belə deyildi. Seçmişi bir-bir. Hari, hari. Ömür sərf eləmişsən. Gəlir ən çox sevdiyim kişilər. Ey, gəldi abi. Maşallah. Qoy görsün erməni versin. Kraşın. Evet, evet. Gəlir. O erməni şeylə vurmuşdu, onu sigirlə vurmuşdu. Ama onu dedim ona. Endi quyruqdur. Ha çox gözəl ha, çox maşallah olsun. Maraqlıdır. Oynağını atasan bəki də. Yox, yox, yox. Tək gözəl. At bəki də. Bırak belə. Əkəy də. Ay çək, çək. Tamam, nədən çıxıb konkret bilirsiniz? Əbrəşlərlə çillərin qarışığıdır. Mən bir dəfə əbrəşlərlə çilləri atdım, o ki dedim çalışırdım əbrəşləri düzəldim. Dedim çillər əbrəşlərin yeri ilə. Maşallah. Baxın. Bax, bax. Cətdir. Yorğundur, bir Allah yarabbim. Çox, maşallah. Əla. Əbrəş buyurub çıxı. Maşallah, bunlar gülsün. Ay, maşallah. Bunlar bəzən kafeyni var. İçim çilər, bax, kafeyni. Onlara da. O ölkəyə baxın, deyil. Güzdən güzəl yəni. Ekskursiya. Nazirə qısa baxın. Ha. Bu mayalar da çaldı, bu ölkədir bən. Murtu üstündən qalxdı. Balaya baxın. Kölən də deyir, cicidir də burada qabağda. O kəmərləri nadir verirlər. İki dənə yanbayan yanı da ölkəyirlər. Üç dənədir. Bir, iki, üç, dört, bir tane mayadır, beş tane. Duruşuna bak, o değil ki ben uçacağım. Belinde sen kuyruğu kırmızı olmalı ya da ak olmalı. Olur mu mayadan düşürdü? Bilir ama ha, geçen yıl sen de. Bu sefer bu besemleşir için. Yo, bu kız Allah'tan. Sağ olun, salam, nefesler. Gel alın, bir salam gönderin. Oğul 11 saat 2 dəqiqə keçən il bunu kəsdi. Ən axır 11 saat 2 dəqiqə. Çox olmuşdu bu keçən kəsmişsiniz. Keçən il yazda çıxandı da bu da. Bəli, bəli. Mən girim onu, belə eləyin. 11 saat. Rəzəyə gəlir. 11 saat 2 dəqiqə. Allah maşallah. Bu mənə. Allah'ın olsun bu havada öyle bir ki. Belki saat demir. Maşallah. Maşallah. Başka da yosallardan çıkın ha. Yok. Yok. Bu başka bir şey. Maşallah. Yakşı nişanlı mısın? Getireydiler. He. Heyvanlar var. Allah bereket versin Malı Zeydan abi. Tamam bu koşu özüyü maya da ha ağmaya. O dəhşi. Ha? Allah olsun. Siz sıra olsun. Hamısı uçurlar. Nesi? Edir mən bunlar köylü ağma adamlar var idi. Ulduz ayaq. Yok ulduz ayaq mən görməmişim ona göre saxlamıram. Allah'ın olsun zəhləsi gedirdilər kişilər. Bilmem. Ama mən özüm gözümlə görmüşüm 10 saat uçan ulduz ayaq buz quyruğu. Suyumuzda var. Gözümlə görmüşüm. Mən saxlamıram. İndi kesin çəkdi yani burada. Kestin? Ha. Qara boynu gilli baladır, qaşan oynağını götürür. Ah, çəkildi də var. Görürüz. Bunlar bu il kesilən quşlardır. Ay, maşallah. Uçub kesmişi, atmışım. Bunlar hamısı qanatdır. İki ay içində bunlar kesilən quşlardır. Normal göz saatlar yox. Maşallah, ne uzunu bu, bu tünəmi yazıq. Tünəmdən. Bunu heç kim demez ki, uçar bu quş. Hə, valla.
Axtıran bayağı şeydi uçub, hə, balığın badanları. Yox, bunlar uçurlar hələ. Uçurlar, hələ keyidir. Uçurlar, ama. Bu kəsiydi, əlkeydi demək, bu ağa ki. Mayadır. Bu mayadır. Mayadır. Başlam, başlam, əlkey başlam uçurlar. Yox, mayadır. Kesiyi növrə vermişim. Hə, qayət vermişim. Kesənci uçurlar. Yox, bu bizdən gedib. Aha. 60'ın çillerden indi göreceğiz şu çillerini orada. Bunu niye çıkarmamışsın gözü şeyin, şişken? Ha bu çil uçur, oradandı. Ya buradandı, ya bu yan. Bala ver gözüne şey olur be. Hadi gelin de o kaşeyle, yorup da, yorup. Balan bir de o, hana var. Arnitozdu da. Arnitozdu, verdiği de 5 gün yok 3 gün verdik. Duasanın büyük kestik. Kuşun nişanına bakayım, maşallah olsun. Doktor, fikirleri bilir doktor. Valla, belə kuşlar ancaq edir mənimdə olur. Yani çünki qədim kuşları qoruyub, saxlayıb, bu günə çatdırıb. Qədim kuşlar hamı. İnşallah, xoşun gəl. Sən içini tut. İnşallah. Allah'ın olsun o gün. Döşü qapqara, bir dənə döşü. Bak, bunlar. Bunlar ümumiyyətlə. Buna bak. Şüşə gözdür. Bir dənə cümsü var bu. Hələ bir saxlanıq elədiniz uşaq. Ha. Yes. Tamam, qara çəkilərlə çıxır. Rahat olsun. Maşallah. Xırda nişan yoğuşan qoyuruqdu, maşallah olsun. Dəstə. Dəstə yoğuşan qoyuruqda özdə. Bu da var. Nişanı var. Xırda nişanlar bayaq danışırdı. Xırda nişanlardan Heydər məni danışırdı. Ay maşallah olsun. Ya ya. Oynayacak, oynayacak. Asıl ha. Bir tane düşmüyor. O kara kuyruğu mu ne var? 250. Geçen ne rekord Rekorsmen. Ne o? Açık ya. Düz karede oturan dizi mi tutuyor? Yok yok. Ha ha, iki koş özü. Koş özü, hadi. 10 spesi daha. 200 o demeydi ki. Hem gözüne kadar dahtı. Rost. Baladı, kevan baladı. Tezit var. Yani buyrukları tülen mi? Hmm. Göy boyun ama bak o nişanı onun da bu değil. Tövbe. Evet, evet. Al. Ayakların temizliğinden başlıyor. Ay maşallah, bu bayağı sevmişim ha, qəşəng ləzzətlidir. Çox gözəl nişanı var. Çinablı çətlər. Yaxşı var ha. Bunun keçilir, məyə. O Kamil əmi də əbreşlər belə edir. Serinki deyir o. Heydər müəllim cinayətində yuvalandı. Qaralar qalxıb, maşallah, olsun, hamısı qaralardır. Ay maşallah. Salam, salam, gire. Komiser bir şeyde sen. Bunlar qara çıplaqlardır. Bunlar qara sahidi güçlərdir. Ama her şeyin ölçüsü var. Ancak qaralar ləzzətlidir. Maşallah olsun, bırakırlardır. Şöv, şöv, şöv. Allah bırakırlardır. Hə, istidi, hava istidi. Buranı da cüzdürəcək. Bir brekin saxlayacağım, bir de lavanda. Lavandan görsün toğa bak. Hə. Horuza bak lavandanın. Legorun lavandadır. Bir Legorun lavandadır. Çox nadir tapılan heyvandır. Nadir heyvandır. Çox nadir. Getirmişsin biri mənə allatdı burada. Millətdə var da. Yazmış. Verdim, dim çıxdı cüzələr. Tidi yox, dört tane cüzə çıxdı. Siz Zakir mənim kuşları burada yetiştirirsiniz. Salamlayıram izleyicileri.
Anlayacağın sağlığı, uğurlar. Bu çətin işdir, bu göyərçin yetişdirmək çətin işdir. Məsuliyyətli işdir. Çox şeylərdən gerek məhrum eləyəsən özünü. Yəni, böyük zəhmət tələb edir. Yayda insanlar çoxsa dincəlir, bizim işimiz budur. İstidə, soyuqda. Ona görə bu peşə sahiblərin belə deyək də, yəni dəstəkləmək lazımdır, təqdirə layiqdir. Belə, indi quşları çəkdiniz, neçə ildir buradayam, 6-7 ilə yaxındır buradayam. Heydər müəllimim, quşları ilə məşğul oluram, uçurduruq, baxırıq, yəni seçirik içindən yaxşıları. Daim iş gedir yəni. Bu gözəl söz işlətdirsə, tələbə məsələsinin quşları. Belə də ki, əlbət ki, o hər bir göyərçin sahibi biraz öz quşlarından narazı olur. Niyə görə ki, o valideyn necə evladından həmişə istəyir ki, daha gözəl yəni əxlaq sahibi olsun, yəni peşə sahibi olsun. Həmişə onu nəsə istəyir ki, daha gözəl görsün. Ona görə o göyərçin sahibi də istəyir ki, göyərçinlər daha gözəl uçsun, daha gözəl olsun. O yəni belə bir narazıçılıq xoş yəni bir şeydir. Yaxşı bir şeydir. Tələbkarlıq kimi. İnkişafa aparan yoldur. Bəli, bəli. Axırda nailiyyətlərlə kifayətlənmək lazım deyil. Yəni ki, bu işdə peşəkar məşğul olursan sən. Bəli, bəli. Həm də ki, ən yaxşısını saxlamalısan, saxladıqca seçməlisən. Gərək insan biraz o müqayisə eləməyi bacarsın da. Yəni bir baxırsan da hansı elə quş var ki, görsən ki, mənim o rəhmətli dostum Həc Qarib qardaşımız var idi. Allah rəhmət eləsin. Onun bir sözü var idi ki, deyirdi ki, fosforlu cibriyə. Mən bir anlamırdım əvvəl-əvvəldə, bu nə sözdür, fosforlu cibriyə nədir? Sonra o bir türk kinosu var, köhnə kinodur. Orada gördüm ki, o filmin qəhrəmanı öz sevgilisinə deyir fosforlu cibriyə. Yəni o göyərçin yetişdiricisi də ən o sevdiyi quşlara, şeyə, onlara o gözlə baxır. Yəni ki, ləqəb taxır. Bəli, bəli. Ad verir, filan cins, filan dünya ad qoyur dəndir. Bəli, bəli. O yadda qalmaq üçün. Bu iş bilirsiniz necə deyir? Bu insanın qəlbi ilə bağlı, ürəyi ilə bağlı bir işdir. Yəni bu avtomatik bunu eləsən, nailiyyət çətin olar. Buna görə qəlbində bir bu göyərçinə məhəbbət olsun, mərhəmət olsun. Elə vaxtı inarsız olur ki, hava çox isti olur. Adam istəmir uçursun bunları. Çünki kölgədə oturursan, hər dəqiqədə, 5 dəqiqədən bir su içirsən. Ancaq bunlar uçurdursan, bərk istidə gedir günün altında. Gələndə də görsən ki, yazıq yanıb, quruyub, bir şey qalmıyor. Bədənin suyu çəkilir. Ancaq bu işin bir hissəsidir də, bunu da lazımdır. O safçürü eləmək üçün quşları. Bəzən zor oyunlar lazım. Bəli, bəli. İdmasa necə ki, yaşa 5 salırlar, burada eyni qayda. Mütləq, mütləq, mütləq. Mən özüm də elə bir uzun müddət məşqçi işləmişəm. Bu şərq döyüş növləri ilə, aikido, karate. Axır illər qaydasız döyüşlə dərs deyirdim. Yəni, bu da bir idmançı kimi yetişdirmək. Belə də ona bənziyir. Yəni bunlar da qaydasız döyüşə hazırlamaq lazımdır. Yəni tələbkarlıq olmalıdır. Quşa qarşı tələbkar, özünə qarşı birinci tələbkar olmalısan. Vaxtında bunları yedizdirməlisən, baxmalısan şəraitinə, hər şəraitinə. Hətta uçuş quşları düzgün rejimlə yedizdirməlidir. Yayı, qışı fərq eləmir də. İnsan birinci o əsl belə quşbaz deyir də. Səhər yuxudan duranda birinci quşlara fikirləşir ki, gedim olan suunu, yemini, nə bilim, uçurdum. Birinci olağa fikirləşirsən. Ütlədiniz. Ona görə bu iş həm çətindir, həm belə, necə deyərlər, maraqlıdır. Həm də ki, bu bizim milli sərvətimizdir. Bunu bizə çatdırıblar, bizdən qabaqçılar. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Sağlara can sağlığı, uzun ömür. Bizim də borcumuzdur ki, bunu davam eləyib. Bunu, ondan sonra nəsilə ötürülmək. Yəni, düzgün
doğru yola yönəlmək. Bəli, bəli, düzgün doğru yola yönəlmək. Allah canı sağ olsun, çox şey gözəl şeylər bu doğrular olsun. Çox sağ olun, sizin də zəhmətiniz böyükdür. Sizin də nəsə bir fikriniz varsa. Göz qabağındadır da, bax, nə qədər, bax, deyim də sizə də, 7 nəfər burada yoldaş var, maşallah olsun, Allah Zakir müəllimə can sağlığı versin ki, bu gözəl işlə məşğul olur, öz də ki, düzgün məşğul olur. Quşları nümayiş elətdirib göyə, quşların arasında tüləydə olan quşlar var, təbii haldır ki, tüləydə olan quşlar yerdə qalmalıdır da. Bəli, hə. Burada da ki, maşallah olsun, işimiz çox olduğuna görə, bu işlərlə vaxtı-vaxtında məşğul olsa da Zakir müəllim çatdırmaq olmur. O nöqtəyə nəzərdən göyərçinlərimiz sağlam, tüləysiz olan quşlarımız yerini alıblar. Yerini alıblar da uçurlar da indi Allah şahidiyi də indi öl öl qal qal. Bəli, bəli. Tüləysiz olan quşlar da, tüləyli olan quşlar da ki yerdədir. Tüləyli olan quşlar. Hansı üstündə olan var, bala üstündə olan var. İndi təbii anlaşılan. Bəli, indi nə demək istəyirəm? Demək istəyirəm ki Allah Heydər müəllimə də can sağlığı versin. Bu quşları törədib, yəni ki bu quşlar da bizim Azərbaycanın sərvətidir. Zakir müəllim demişkən nə deyə bilərəm? Allah xeyir versin. Amin. Maşallah olsun. Qardaşımızın da fikrini bir. Vallahi bəyənilsin, çox gözəl. Sağ olsun Zakir qardaş, bunlarla məşğul olur, uçurdur, yoxlayır. Ümumiyyətlə, bir cinsin axırına çıxmaq üçün mütləq o liniyanı uçurtmaq lazımdır, içindən quş çıxartmaq lazımdır, onun ən yaxşısını saxlamaq lazımdır. Ən yaxşısı da... Quş tutmayanda quş olmaz qardaş. Elədir, elədir. Yəni quş elə bir şeydir ki, bu heyvan yəni ki, uçmaq üçündür. Bu, sırf Allah Taala bunu uçmaq üçün yaradılır. Biz də bunu uçurduruq, yaxşısını, düzdür. Hər liniyanın, hər cinsin içində zəif nəticə göstərən də olur, ortada göstərən də olur, bir də tavan eləyən olur da quşlar. Bizə quşlar həmişə onu tavan eləyən, bir, iki, kəsir, amin, kəsir, saxlayır, bu liniya qalır, sonra növbətdir. Burada da özünüz gördüyünüz kimi çillər var, ağlar var, pökalar, boyuncüllər, yəni hansısa bir 10-dən, 12 dənədən çox quş nişanları var, liniya var, cinslər var, bunlarla həqiqətən, yəni ki, məşğul olmaq çox çətindir. Bunların içindən quş eləmək, kütlənin içindən quş çıxartmaq çox çətindir. Bu öz əhmət tələb. Ona görə gəlib bütün gün bununla qalasın. Sezonda da hamımız Bakıda yaşayırıq da. 1-2 burada havalar necə keçir, iqlim nə pisdir. Demək olar ki, avqustun ortaları ucu başlayıb quşlarda tüləyə düşməyə. Sezonda 10-dən 12 dənə quş havası olur. Gələk o qədər peşəkar olasın ki, bu 10-dən 12 dənə quş havasından quş ortalığa çıxardırız. Uğurlar arzu edirəm, çox gözəl, bəyənilsin. Sağ olsun, Heydər müəllim də istəyimizi yerə salmadı, bizi şeylədi, qəbul edə bizə gəldi. Zəhmətinizi halal eləyin. Çox sağ olun. Allah sizə çarpsın. Çinlərin üstündə başım varsa, ona görə yox. Bunlar hamısı dostlar, uçacağız sıfırlar. Bir dənə xanım gəlir. Ayağımız yüngül. Xanım gəldi bir dənə. Ədirəndən qalanlardan yəqin şey. Gecə qalanlardan. Ay maşallah olsun. Ya bəlkə orada saxlayan var biz bilmirik. Möhtəşəm paçıq olacaq dostlar. Üzülü səhsən. İsmail də buradadır, göstərim sizlərə. Doktorlar da buradadır. Gəlmişik dükkana. Maşallah olsun. Qapılara bir də. Qollara bunlar. Hazırdır, maşallah olsun. Ay maşallah.
Ay maşallah olsun. Hele indiye kadar böyle paska görmemişsiniz. Allah Allah. Hala bir tarafta yerden kalkır yine. Maşallah olsun. Allah. Şey oynuyorlar. Maşallah olsun. Şey seçim çetli yukarıya. Bu boyda paskaya, bu boyda kuş maşallah olsun yukarıda. Eşek edipler yukarıya. Maşallah olsun. Ay maşallah. Aşağıdan da bir parça da kalkıyor. Ay maşallah olsun. Ay maşallah. Minden olar. Allah. Birinci partiya qəşəng çəkilib yuxarıya. Allah. Çox qəşəng bir yerdə dayanıblar özləri. Bir dənə küt var, elə bir yerdə məz onu. Çox qəşək gedir onlar. Və başlayandan axıra qədər elə gedirlər. Yuxarı, birinci parti yuxarıdadır. Yaxınlaşdıq, göstərəm sizə. Hala böyle bir şey görülmüyor. Maşallah. Maşallah olsun. Azerbaycan'da bir yerli bu log. Çok güzel manzara da. Karalar da sıktı indi. Ala ya ala. Canan necə xan var bu yerlərdə? Toxumluq tülək var məzun ha. Qəşəy oynayanlar var ha. Qərələr. Qərələr neymiş? Qərələr. Ha Allah. Nazım qardaşımız yaşayır bu sözü. Özüm deyib peyğəmbər istədim. Bir ucu həqiqətən baba oldu mə məzmun. Bir ucu yerdə, bir ucu göydə. Vallahi. Hə, konkret ha budur. Mən birinci dəfə belə şey görürəm. Maşallah olsun həqiqətən. Paskal vuran görmüşdüm mən 100-150-yə sevinirdim. Göyün hər mərtəbəsində quş var. Hə, maşallah olsun. Birinci partiya qəşəng səkib getdi. Bir yerdə çom olanlar, bir yerdə usanlar onlar. Hə, onlar itiblər. Hə, onlar qəşəng olub, qəşəng. Allah.
Maşallah. Onu çəkənmədim. Ağ çıxdı bir dənə qəşəy oynadı ha. Çıxışına promot. Ay maşallah. Qəşəy çəkib getdilər amma. Bax, ucu Aftonovs paskada düzəldi. Azərbaycanda belə bir şey görmüşəm, məzun sən. Azərbaycanda bir dənə burdadır. Mən birincisi dənə, belə bir dənə burdadır. Həqiqətən. O yuxarı paskaya bax, o bir gedirlər elə, bax, bir, elə bayaq, elə eyni qayda, qalxıblar eyni qayda gedirlər. Biz bir-birini tanıyırlar. Ha, bunlar bir-birini tanıyırlar, ha. Maşallah, şimdi yaxınlaşdıram, bazardım, mədə göstərim sizə. Hə, maşallah, çox qəşəng, əladır. Hə, dəyərli dostlar, qardaşlar, dəyərli həmkarlar, bu günlər Heydər mənim qonağıyıq, Türkan qəsəbəsindəyik. Zakir qardaşımız quşqa tərpədi bizim üçün. Qalit eləməyə gəlmişik. Allahın izniylə yaxşı nəticələr olar. Maşallah, artıca bir 300-400-ə yaxın olar, hə? Çox olar bəlkə də. Adresini çək uşaq qardaşlar, baxsınlar. Maşallah olsun yəni. Hə, qəşəng quşlardır. Bəzi quşlar aşağıda tüləkdədilər, onlar ucu tez başlıqla tüləkdir. Amma qəşəng getdilər. 6-7 dənə, 2 tarçıcə bir, 30 dənə, 40 dənə birləşə, bir getdilər yuxarı. Maşallah olsun, qəşəng əladır. Parti gebdir, kütlər gebdir, yuxarıda bak, birləşirlər, öcə birləşir yuxarıda. Mən indiyə qədər belə şeyin şahid olmamışım, doktor. Elə doktor özü də. Şahid olmamışım. 150-200 görmüşəm, amma belə görməmişdim, maşallah. Amma mən gözlədimdən yaxşı nəticə olmur. Şəhərdə ikinci belə bir yer. Yoxdur. Yox. Maşallah olsun. Maşallah dostlar, bunlar da belə deyim, uçurdulub seçilmiş quşlardır. Seçilmiş quşlardır amma. Zakir müəllimdən xahiş eləyə bir məlumat versin. Buyurun. Bəli, bu burada bir neçə quşları keçən il uçurdub atmışıq bura. İndi onlardan bala da alınıb. Bəziləri də bu il atılıb. Məsələn, bax, bu il atılan qışlardan göstərimizdə yaxşı stabil qışlar, qaraqları inadır. Bax, qırmızı çillərdir. Ümumiyyətlə, burada atılan quşlar hamısı quşlar. Yəni, burada belə bir şey yoxdur ki, elə-belə atılır. Uçurdulub, yoxlanılır. Hamısı, bəli, uçurdulub, yoxlanılır bir-bir. Sonra bir dənə əbrəş var burada, bax. Əbrəş binası orada var. Yox, o dördüncü gün qəşəng quşdur. Bir 6 saat azan deyəndə o quş. Maşallah. 6 saat azan deyəndə. Siz yəni belə indi hər sezona hər vaxt bal alırsınız burada, yoxsa? Yox, indi hal-hazırda almırıq. Çünki yığıram mən yumurtaları. İndi yaydır, zigil zat düşür. Ancaq ki, belə də sentyabrda bunları ucaya çalırıq içəri quşları. Çünki burada yırtıcı quşlar da çox olur. Yəni, havalar da yaxşıdır. Bax, o əbrəş gözəl uçdu, bax, o qara əbrəş, gözəl uçdu. Sonra, ümumiyyətlə də burada hansı quşları götürsünüz, o qaraların ümumiyyətlə misli yoxdur. Stabil uçurlar, gözəl uçuşları var, oynayırlar. Sonra, çillərdir həmçinin, o nişanlı qırmızı çəplərdir. Yəni, burada təsadüf quş yox, o göy bala 4 saat, 5 saat deyanıb. Yəni, hələ heç oynağı götürmür. Maşallah. Yəni, daim iş gedir də, siz necə deyim? Bəzən deyirlər, o enli quyruqlar uçmur, eləmir.
Enli quyruq nisbətən təzə yaranan xətti də onun üstündə işləmək lazımdır. Bəli, bəli. Sonra da ki, elə 12 tüklərdən də çıxır da, görürsən uçmur. O deyən deyir ki, şeydir. Ona görə yalnız işləmək lazımdır, quşun üzərində işləmək lazımdır. Qamp susdurmaq lazımdır, güclü. Bəli, bəli. Həm oynasın, həm uçsun, həm dözümlü olsun, gözdə olsun. Bunlar hamısı vaxt tələb eləyir, sonra zəhmət tələb eləyir. O çil buyurun balası. Bəli, bəli, o kafein içində. Maşallah, son kaşıya çox gözəl soyuq asılır. Siz sağ olun, çəkin, baxın. Hamı sizə çırpaqdır burada, yaxud badamıza da olur. Çırpaq çoxunda olur, elə. Badam, əksəriyyət çırpaqlardır. Badamlar orası da olur. Yəni bu boyda quşla belə deyim, məşğul olmaq həqiqətən çox çətindir. Məndə həyətdə 120 dənədir. Mən onlarla məşğul olmağa yoruluram həqiqətən. Yox, çox enerji sərf eləyir. Bəli, əziyyət, həqiqətən əziyyətlidir, yəni çox əziyyətlidir. Yəni bu boyda quşun içində bunları da seçmək həqiqətən çox çətindir. Bəli, bəli. Özü o yaxşı quş həmişə axırda gəlir axı. Məcbur olursan o gün ortağını istəyirsən. Hə, gözləyəsən. Hə, o Allah işimi zəhmətini itirməsin, sizin də zəhmətini itirməsin. Allah bərəkət versin, cümləmizin. Allah razı olsun, Allah köməyiniz olsun. Bu ağları bir-bir uçurdub, yoxlayıb. Üzüyü taxmışam, sonra yenə də uçurdmuşam, yenə də güdmüşam ki, bunlar bir dəfə ilə olmur da, gerək stabil uçsun. Bunlar hamısı zəhmətdir, əziyyət deyil. Çox sağ olun. Gözəl bir mənzərəsi var, maşallah, həyətin quzu dənizə dayanır. Əladır, baxışımızın biri də burdan qalxdı. Ay, maşallah olsun. Çox gözəl mənzərəyə dayanır bura. Həm quşu uçur, həm istirahat elə. Quşlarımız da göydədir, maşallah olsun. Qabaqda uçurdan paska demək olar ki, görünmür yəni. Quşların belə deyim də bir 150-si zadı batıbdır yuxarıda. Bəlkə də çox indi, təxmini mən deyirəm. Yarım havada uçanlar var, yarım havada aşağıda uçanlar var, amma yuxarı birinci gedən partiya təmiz batdı. Bu mənzərədə quşdan uçuşu adama ləzzət eləyir. Yəni superdir, həqiqətən. Batmır. Yuxarıda olanlar göstərmək olmur. Amma burada yarım havada olanlar göstərmək olur. Yarım havadan aşağıda olanları. Maşallah olsun, cüt yuxarıda dayanıbdır, eşşək. Bilməm, indi yaxınlaşdırıram, görünür, görmür, bilmirəm. Maşallah olsun. Havalar çox bulanıq keçir, bulanıq dəhşət olur. Çox çətin, çox. Tutmaq olmur, havanı tutmaq olmur. Bir gün sılsan 4 gün, 5 gün, 1 ay. Yat.